yaşamaq mümkün deyil. İşsizlik baş alıb gedir. Mümkün deyil, yaşamaq mümkün deyil. Ən azı sənin bir adama, ən azı sənin dərmanlarını ödəmək üçün, yaxşı qidalanmaq üçün, əynivi başıvı almaq üçün, heç olmasa insan kimi normal yaşamaq üçün ən azı sənin əlivə tək bir adama 700-800 manat pul lazımdır. İndiki 13 manatı ət yemək üçün, indiki o paltar sabununu, şotkasını, nə bilim, paraşokunu almaq üçün, əynivin bir normal ayaqqabısını giymək üçün yaşamaq mümkün deyil, oğul. Mümkün deyil, su. Mümkün deyil də, dəhşət vəziyyətdədir. 30 yaşında uşaqlarımız boydu-boyduna işsiz gəzirlər. Hanı zavod, hanı fabrik? Sovetin devrində oğlanlarımız əskərlikdən gələn kimi Uçaskovu gəlib aparıb zavoda fabrika işə düzəldirdi. İndi əli zavodda uşaqlarımız bala işsizdir. Hanı o fabriklər, hanı o iş yerləri, hanı o zavodlar? Gəlsinlər, çinlər ki, alayım əlimə. Geç sən uşağını da işləsin. Boş şeydir, yaşamağımız sıfır, sıfır, sıfır. Bu və digər maraqlı videoları izləmək üçün YouTube kanalımıza abunə olun.